Salam əziz 7-sinif şagirdləri. Bugünkü video dərsimizə səhifə 132-də iki ifadənin kubları cəminin vurğulara ayrılması izah edəcəm sizlərə. İki ifadənin kubları cəmi. Baxın, bir var ki, iki ifadəni ifadə A və B-dir. Bunların cəminin kubu bir də var. İki ifadənin kubları. Bax, iki ifadənin cəminin kubu. Kubu deyəndə kubu, göz kubları demirəm. Kub bir dənə kubdan danışılır, düzdür? Bir dənə kubdan yazılır, təpəsində yazırıq. Amma burada deyirik ki, iki ifadənin kubları, kubları olanda demək həm bunun təpəsində kub var, həm bunun təpəsində kub var. Bunun kubu ilə bunun kubunun cəmini deyir. Yəni bu yazılışla bu yazılışı bir-birindən ayırd etməyə bacarın. Bir də müəllimə sizə deyəndə ki, iki ifadənin kubları cəmi düzdür. Biləsiniz ki, iki ifadə kublar. Kublar ayrı-ayrı kublar deyəndə bilin ki, mötərizəsizdir. Əgər cəmin kubu bir dənə kub olarsa, bilin ki, bu mötərizənin içində bunları toplayırsınız, kuba yüksəldirsiniz. A kubu üstə gəl, B kubu nəyə bərabərdir? Uşaqlar, A kubu üstə gəl, B kubu belə yazacaqsınız. Baxın, A üstə gəl, B. A üstə gəl, B mötərizənin içində. Bir də mötərizə açacaqsınız. A üstə gəl B-nin natamam kvadratı. Yəni A kvadratı çıx AB üstə gəl B kvadratı. A kvadratı A üstə gəl B, A kvadratı çıx AB üstə gəl B kvadratı. Natamam kvadratı nə deməkdir? Yəni burada bunun 2 bizdə düstur keçmişik. A kvadratı çıx 2AB bunun kvadratı olanda biz deyirik A kvadratı üstə gəl 2AB çıx, üstə gəl B kvadratı. Burada natama kvadrat deyəndə, yəni ikisi olmur. A kvadratı çıx AB üstə gəl B kvadratı olur. Bu birinci düstur. İkinci düsturumuz da var. A kubu üstə gəl B kubunu başqa düsturla da yaza bilərik. Baxın. A üstə gəl B-nin kubu. Bunu keçmişəm sizə keçən video dərsimizdə. Bu necə açılır? Çıx 3AB A üstə gəl B. Bu ikinci düstur. Baxın, A üstə gəl B-nin kubu çıx. 3AB A üstə gəl B. Sonra bu ikinci düstur idi. Üçüncü düstur. A kubu üstə gəl B kubu bərabərdir. 3 cür aça bilərsiniz. A üstə gəl B. A üstə gəl B-nin kvadratı çıx. 3AB. Bir dənə bağlayırıq mötərizəni. Yox, yox, burada mötərizə bir dənə olmalıdır. Çünki bir dəfə bunu burada açıb, bir dəfə bağlayırıqsa, bu da böyük mötərizənin bağlanmasıdır burada. Qutardı. Baxın, bu şəkildə olmuş olacaqdır bu düsturları. Çalışın ki, bir tərəfə otağınızda bir tərəfə yazasınız, bir divara mı, bir filan mı, stolunuza mı yapışdırın. Uşaqlar, gözünüzün qabağında olsun. Bu üç düsturu əzbər bilin. Gəlin çalışmalara baxaq. Burada birinci çalışma buradadır. Fikir verməmişdim, indi gördüm. Gəlin birinci bununla başlayaq. Sadə qələm götürüm. Baxın. Bu vərəqdə yazmayacağam. Mən üstündə izahını verim. Deyir ki, bir hədlidir. 3A B üstü 6-nın. Baxın, mən özüm tezəsini eləyim. Bax. Kuba yüksəlt deyir. Bir hədlinin kubu. Mənfi 2-nin kubu edəcək. Mənfinin kubu tək dərəcə olduğuna siz elə mənfi ədəd verəcək. Mənfi ədəd verdiyinə görə olacaq. Mənfi 2 vur, mənfi 2 müsbət 4-dür. Müsbət 4-ü mənfi 2-yə vuranda necə mənfi 8. M üstü 4-ün kubu, bax budur, M üstü 4-ün kubu. Qüvvət yüksəldən 4-ü 3-ə vururuq, elir 12. M üstü 12. N-in kvadratı isə kvadratı nəyə vururuq? Kub deyir, 3-ə vururuq. N üstü 2-ni 3-ə vuranda 6. Deyir ki, indi, görürsünüz bu uşaqlar. İndi deyək ki, dərəcələri. Baxaq dərəcələrinə. Dərəcələri. Bunun dərəcəsi nədir? Dərəcə deyəndə, bir hədlinin dərəcəsi deyəndə nə yazıq? Bir hədlinin dərəcəsi deyəndə, üstləri, dəyişənləri üstünü topluyuq. 4 ilə 2 edəcək 6. 6 və... Bunun dərəcəsi isə 12 ilə 6-ı toplayacaq 18. Bir hədlinin dərəcəsi deyəndə üstlər toplanır. Əmsalları, bunun əmsalı, əmsal qarşıdakı ədəddir. Mənfi 2-dir və bunun əmsalı isə mənfi 8-dir. Olur mu uşaqlar? İndi baxaq buna. 1,1-in kubu. 1,1-in kubu deyəndə
eləyəcək 1 tam 3331. X üstü 7-nin kubu deyəndə 7-ni 3-ə vurub x üstü 21 yazırıq. Y-in kubu deyəndə eləyir y kubu. Burada yaxın oldu. Z üstü 4-ün kubu deyəndə z üstü 4-ü 3-ə vururuq, eləyir 12. Bax, olacaq bu şəkildə. X üstü 21, Y-in kubu, Z üstü 12. İndi deyir dərəcələri. Dərəcə nədir? Dəyişənlərin üstünü topluyuruq. 7 üstə gəl. Y-in üstündə heç nə yoxdursa burada 1 sayılır. 7 üstə gəl 1, 8. 8 üstə gəl 4, 12. Demək, birincinin dərəcəsi 12 və bunun dərəcəsinə baxalım. 21 üstə gəl 3, 25, 24. 24 üstə gəl 12, 36. 36. Gördünüz mü? Sonra əmsalları 1 tam onda 1. Bunun əmsalı isə 1 tam və 1 tam 1331 olmuş olacaqdır. Sonra buna baxaq. 5-də 3-ün kubu edəcək 5-in kubu 125-də 3-ün kubu 27. A-nın kubu A kubu, B-nin kubu B kubu, C üstü 9-un kubu isə edəcək 9-u 3-ə vuranda 27. Bir hədlinin dərəcələri. Dərəcələri üstə toplusa A-nın üstə eşit yoxsa 1-dir, B-nin üstə eşit yoxsa 1-dir, bu da 9 eləyir 11. 11. O birisi nəyə bərabərdir? Xətt çəkirəm və yazmıram. 3 üstə gəl 3 edir. 3 üstə gəl 3, 6. 6 üstə gəl 27, 33. 33. Burada heç nə başa düşmür. Daha mənim yazığıma, sən yaxşı mənim danışığıma qulaq asın. Bunun əmsalı qaçdı deyənən ədəd 5-də 3. Bunun əmsalı isə 125-də 27 tapmışdım. 125-də 27 olacaqdır da. Bu qədər qarışıqdan uşaqlar nəsə başa düşdüyünüz mü, düşmədiyinizmi bilmirəm. İndi buna baxaq. 1 tam 5-də 3-ün kubu. 1 tam 5-də 3, x üstü, p üstü 4-ün kubu. Bax, bu şəkildə yazmağımız istəyir. 1 tam 15-in bunu düzgün olmayan kəsə keçməliyik. Yəni, olacaq 5-də. 5-i 1-ə vuracaq. 5 üstünə 3 gələcək. 8, x, p üstü 4-ün kubu. Burada 5-də bərabərdir. 5-in kubu 125, 8-in kubu 64-ü vurarıq 8-ə. 32, 3 yadda 48, 3 yadda 51, 512, 512. X üstü, burada X-in üstü heç nə yoxdur. X-in üstündə 1-dir, onda 1-i vuracam, 3-ə eləyəcək 3. P-nin üstündə 4, 4-ü 3-ə vuracam, eləyəcək 12. P üstü 12. Olmuş olacaqdır. Dərəcəsi nə olacaq? Bunun dərəcəsi 1 ilə 4, 5 eləyəcək. Bunun dərəcəsi 3 ilə 12, 10, 5 edəcək. Sonra əmsalları. Bunun əmsalı 5-də 8, bunun əmsalı 125-də 512 etmiş olacaqdır. Uşaqlar, bu qalan 2 dənəsini də siz özünüz edərsiniz. Keçirəm növbətə çalışmaya. Növbətə çalışmamıza baxaq. Demək, çalışma 2 var. Deyir, verilmiş 2 hədlərin tam və natamam kvadratlarını yazın. A bəndinə baxaq. A üstə gəl B-nin tam və natamam kvadratlarını yaz deyir. Bunun uşaqlar tam kvadratı olacaq. Tam yoxsa tam və natamam. Tam kvadratı olacaq. Yəni A üstə gəl B-nin kvadratı bərabərdir. A kvadratı üstə gəl 2AB üstə gəl B kvadratı. Bu tam kvadratdır. Natamam kvadratı isə A kvadratı üstə gəl 2AB yox, AB olacaq. Yəni 2-yə vurulmamış halı. Natamam kvadratı isə 2-yə vurulmamış halı olacaq. Üstə gəl B kvadratı. Sonra başqa birini yazaq. Məsələn, Y-yə baxaq. Ya C-yə baxaq. Fərq yoxdur. C-yə baxaq. 2-də 1, x üstə gəl, y bərabərdir. Bunun tam kvadratı olacaq. 2-də 1, x üstə gəl, y-in kvadratı bərabərdir. 4-də 1, x kvadratı üstə gəl, 2 vur, 2-də 1, x vur, y üstə gəl, y-in kvadratı. Bu da eləyəcək, bərabərdir. 1 x kvadratı, 4-də 1 x kvadratı, bu 2 ilə bu 2 ixtisar gedəndə qalacaq x, y üstə gəl, x, y üstə gəl, bu y-in kvadratı. Natamam kvadratı olanda isə, natamam kvadratı deyib, uşaqlar, burada 2-yə vurmayacaqsınız. Bax, bu tamdır, natamam da budur, natamam.
Natimam da bu olacaq. 4-də 1 x kvadrat üstə gəl. 2-yə vurmayacaqsınız da. Olacaq 2-də 1 x vur y. Elə ki, 2-də 1 x-i ilə y-i qavaracaqsınız. 2 vurmayacaqsınız. Ortadakını 2-yə vurmayacaqsınız. Üstə gəl y kvadratı. Bu isə natimam olacaq. Sonra başqa birinə baxaq. Ə-yə baxaq tutalım. Ə-yə. 9-da 2 x üstə gəl 1 tam onda 5. Bax, tam kvadrat deyəsə, özünü kvadrata yüksəldirsiniz. Bərabərdir. 9-da 2-nin kvadratı eləcə 81-də 4-ün x-in kvadratı. Artıq öyrətmişəm, bizə kvadrata yüksəldirlər. Üstə gəl 2 vur, 9-da 2 vur. 1 tam onda 5, 10-da 15 deməkdir. O da 10-da 15-i 5-ə aparsam 2-də 3 deməkdir. 2-də 3, x 2-də 3. 9-da 2-nin yanında x yazmamışdım. Bu x-i gətir belə burada yazıram. Üstə gəl 1 tam onda 5-in kvadratı 225. 2 tam %25 olmuş olacaqdır. Bu da bərabərdir. Baxın, 81-də 4x-in kvadratı. Bununla bu ixtisar qədər burada qalar 3. Bu 2 ilə bu 2 ixtisar qədər qaldı. Heç nə bu 2 məxrəcdə qaldı 3. 2 vur olduğuna görə qalxır surətə eləyəcək. Üstə gəl 3-də 2x. Üstə gəl 2 tam %25. Bu onun olacaq tam kvadratı. Natamam kvadrat isə, kvadratı yüksəltmək öyrətmişdim isə, yəqin yüksəldə bilərsiniz. Natamamda isə, hələ ədədin özünü götürürüz. 9-da 2x üstə gəl 1 tam onda 5. Natamam kvadrat deyəndə 2-yə vurmayacaqsınız arada olanı. Bax, birincinin kvadratı 81-də 4x kvadratı üstə gəl. 9-da 2 vur, 1 tam onda 5, 3-də 2 deməkdir. 1 tam onda 5, 3-də 2 yox, oşaq, 2-də 3 deməkdir. Mən niyə? Hə, 2-də 3 deməkdir, burada düşünmüşəm. 2-də 3 deməkdir. Yəni, bax, birinci vur ikinci. Bunun yanında x yadımdan niyə çıxır? Birinci vur ikinci. Yəni, 2-yə vurmuruq bunu da. Tamda vururduq, natamamda vurmuruq. Üstə gəl, 1 tam onda 5-in kvadratı 2 tam 25 bərabərdir. 81-də 4 x-in kvadratı üstə gəl. 9 ilə 3 ixtisar qəsə burada qalacaq 3. 2 ilə 2 qəsə qalacaq heç nə. Qalacaq məxrəcdə 3. Surətlərdə heç nə qalmadı. 1 x üstə gəl 2 tam 25 olmuş olacaqdır. Yəni, baxın, tam olanda 2, amma natamam olanda 1 alınır. Gördünüz mü? Yəni, sadədir uşaqlar. Tamdır, natamamdır. Bunlarda bir problem yoxdur. Nömrə neçəkdir? Bu nömrə 2-dir. Sonra baxaq. Başqa birinə də baxın. Məsələn, F-ə baxaq. 1 tam onda 3, A çıx 1-in. Natamam kvadratı olacaq. Bax, 1 tam onda 3-ün A-nın kvadratı. Tamı istəsək, çıx olacaq. 2 vur 1 tam onda 3, A vur 1. Üstə gəl 1-in kvadratı olacaq. Bu da bərabər olmuş olacaq. 1 tam onda 3-ün kvadratı, 1 tam onda 69, A-nın kvadratı çıx. 2-ni 1 tam onda 3-ə vuranda 2 tam onda 6, A üstə gəl 1-in kvadratı 1 eləmiş olacaq. Bu onun tam kvadratı, tam kvadratıdır. Amma natamam kvadratda isə 1 tam onda 3 açıq 1-in kvadratı bərabərdir. 1 tam onda 3-ün kvadratı 1 tam %69A kvadratı çıx. 2 vur olmayacaq. Bax, buradakı 2 burada olmayacaq. Elə 1 tam onda 3A vur 1 olacaq. O da 1 tam onda 3A edəcək. Üstə gəl 1-in kvadratı elə 1 etmiş olacaqdır. Görürsünüz, tamla natamam, bu natamam, bu natam. Natamam arasında nədir? Burada 2 tam onda 6, burada 1 tam onda 3. Bax, 1 tam onda 3-ü 2-yə vursaydım, 2 tam onda 6 alınardı. Demək ki, bu ilə bu arasında tək fərq. Bu, bundan 2 dəfə artıq olub. Bax, bu 2 dəfə artıqdır, görürsünüz. Bunu 2-yə bölsəydim, bunu alardım. Demək ki, bu düsturun A kvadratı üstə gəl 2AB üstə gəl B kvadratının bu ikisini silsək, natamam kvadrat almış olacaqyıq. Demək, vurmanı sütunla yerinə yetirin. Aha, indi sütunla vurmadı. Sonra gəl yazıq. Nömrə 3. A bəndi. 2P üstə gəl 3-ü vururuq. 4P kvadratı çıx. 6P üstə gəl 9-a. Sütunla, yəni sütun şəkildə yazardım elə. 4P kvadratı çıx. 6P üstə gəl 9-u vururuq. 2P üstə gəl 3-ə. Baxın uşaqlar. Birinci. Bunu vurursunuz. Baxın buna. Bunu vurursunuz buna. Sonra bunu 4P kvadratını vurursunuz 3-ə. Bax.
Demək, 4P kvadratını 2P-yə vuranda eləyəcək 8P-nin kubu. 4P kvadratını 2-yə vuran zaman edəcək müsbətdir. Bax, müsbət vuranda 12. 12P-nin kvadratı. Sonra düşürük aşağıya. Sonra 6P-ni vururuq 2P-yə. Sonra da oradan 6P-ni vurursuz 2-yə. Baxın, bu qələmlə yazdığıma. 6P-ni 2P-yə vuranda eləyəcək 6 dəfə 2. Biri mənfi, biri müsbət olduğundan bura mənfi qoyuram. 12P kvadratı. Qələm də yazmadı. 12P kvadratı. Mənfi, biri mənfi, biri müsbət idi. Sonra 6P-ni vururam mənfi. Mənfi neçə eləyəcək? 18P etmiş olacaqdır. Sonra... Baxın, bu 9-u vururam 2P-yə, sonra 9-u vururam 3-ə. 9-u vururam 2P-yə edəcək müsbət 18P. Müsbət 18P. P-nin altında, P kvadratı, P kvadratında, P, P-nin altında. Üstə gəl, 9-u 3-ə vururam 27. Bunların da cəmini tapıram. Olacaq bunların cəmi. 8P kubu. Gələcək, bax, bunun altında heç nə yoxdur. Bura 8P-nin kubu. Mənfi 12P kvadratı. Müsbət 12P kvadratı, mənfi 12P kvadratı. Toplayanda nə olur? Heç nə, 0. Üstə gəl, 0. Mənfi 18P, müsbət 18P. Toplayanda heç nə, 0 qalır. Üstə gəl, 0. Üstə gəl, 27. Bu da bərabərdir. 8P kubu. Üstə gəl, 27 olmuş olacaqdır. Yəni, 8P kubu, üstə gəl 3-ün kubu olmuş olacaq. 8P kubu, üstə gəl P kubunu açdığımız zaman 2P üstə gəl 3, P kvadrat çıxı 6P üstə gəl 9 şəkildə, yəni atacağıq. Keçirəm növbəti misalımıza. Ondan sonraki nədir? Baxın. B bəndini yazım. 9n kvadratı çıx 3m kvadratı n üstə gəl m üstü 4 vururuq 3n üstə gəl m-in kvadratına. Bax, 9n kvadratını bir dəfə vuracağam buna, bir dəfə də vuracağam buna. 9n kvadratını 3n n-ə vuran, 9 3-ə vuranda 27, n kvadratını n-ə vuranda n-in kubu əmələ gəlir. Sonra 9-u M-ə vuranda eləyəcək, müsbəti müsbətə vuranda eləyəcək müsbət, birinci işarə. 9-u 1-ə vuranda 9, N kvadratı M kvadratına vuranda N kvadratı M kvadratı eləyəcək. Sonra 3-ü 3-ə vurduğum zaman edəcək. İndi bunu... Bunu bir dəfə buna vurdum, bir dəfə buna vurdum, qutardım. Hər bir yuxarıdakını aşağıdakilara vururuq. Sonra bunu buna vururam, sonra buna vururam. 3-ü 3-ə vurduğum zaman eləyəcək 9. M kvadratı qalacaq olduğu kimi. N-i N-ə vurduğum zaman N kvadratı. Sonra bunu buna vurduğum zaman üstəyə gəl. Bunlar biri mənfi, biri mənfi idi. Bu isə müsbət olduğundan burada nə yazaram? Mənfi yazaram. Burada isə mənfinin yenə mənfidir, bu müsbət olduğuna yenə mənfi edəcək. 3, m üstü 4, n-in kvadratı. Üstə gəl. Bax, indi bunu aparam, bir dəfə birinciyə vururam. Eləyəcək 3, m üstü 4, n. 3. Baxın, bir də. Kitabdan bir də baxın, uşaqlarım, soruqdan səhv yazılmışam. Mən səhv köçürtərəm misalı. Aha. Baxın, 3-ü 3-ə vurdum, elədi 9. M kvadratı, N kvadratı. Sonra bunu buna vurdum. Elədi 3M üstü 4. N-in kvadratı. N-in kvadratı. Sonra M üstü 4-ü vururam buna. Aha, uşaqlar, baxın, burada mən kvadrat yoxdur. Səhv yazmışam kvadratı. Burada biz bunu buna vuran zaman m kvadrat m kvadratına vuranda m üstü 4 eləyir. N isə n üstə kvadrat yoxdur, axı özü gəlir bura. Sonra m üstü 4-ü 3n-ə vuranda eləyəcək 3 m üstü 4n
Müsbətə yenə müsbətə vuranda üstəyə gəl. M üstü 4, M üstü 2 var. M üstü 6 etmiş olacaqdır. İndi bunları toplayaq. Aha, burada heç nə yoxdur. Bunları toplayaq. 27 N kubu. Baxın, 9 N kvadratı, M kvadratı, 9 M kvadratı, N kvadratı. Biri mənfi, biri müsbəti getdi. Mənfi 3 M üstü 4 N. Müsbət 3, M üstü 4, N getdi. Qaldı təkcə M üstü 6. Bunlar yəni üstə gələndə 0, bunda üstünə gələndə 0. Burada isə qaldı üstə gəl M üstü 6. Demək, nəymiş? 27 N kubu üstə gəl M üstü 2-nin kubu şəklində yaza bilərik. Çünki 2 vur 3, 6 eləyəcək. Bu şəkildə yaza bilərik. Sonra bir də yazaq C bəndi. 25 M kvadratı N kvadratı çıx. 5 M N üstə gəl 1-i vurarıq. 5 M N çıx 1. 5 M N-i 25-ə vuranda edəcək 125. Bax, bir dəfə bunu buna vururuq, bir dəfə də buna vururuq. 25 M kubu N kubu çıx. 25-i 1-ə vurduq. 25 M kvadratı N kvadratı idi. Heç nə qalmır. Vururuq. Sonra bunu vururuq. Bir dəfə buna, bir dəfə buna. Mənfi 5-i müsbət 5-ə vuranda mənfi 5. Aha. Mənfi 5 buradadır. Burada da mənfi 5-dir. Baxım, kitabda işarə səhv etməmişəm ki. MN üstə gəldi 1-dir uşaqlar burada. Burada üstə gəldi. Aha, burada üstə gəldisə, biz bunu buna vuranda arada üstə qalacaq. Aha, indi burada mənfidir. Mənfini müsbətə vuranda mənfi 25 M kvadratı N kvadratı. Sonra mənfi 5 N-i bir dəfə də müsbət 1-ə vuranda mənfi 5 M N edəcək. Sonra bu müsbət 1-i bir dəfə buna, bir dəfə buna vururam. Müsbət 1-i müsbət 5 M-nə vuranda müsbət 5 M N edəcək. 1-i 1-ə vuranda müsbət 1 edəcək. Xətt çəkirəm, toplayıram. 125 M kubu. N kubu üstə gəl 1-i mənfi 1-i müsbət olduğundan 0 üstə gəl 1-i mənfi 1-i müsbət olduğundan 0 bu üstə gəl 1 demək eləyəcək 125 M kubu N kubu üstə gəl 1 olmuş oldu. 1-in kubu da elə 1 edir ki 1-in kubu yazıq. İndi baxaq çalışma uşaqlar 4-də. Qalanlarını da özünüz yazarsınız. Yaza bilmədiyinizi şərhlər bölməsində mənə qeyd edərsiniz uşaqlar. Nömrə 4-də baxaq. Nömrə 4-də nədir? A bəndi. Deyir, hasilə əlverişli üsula çox ədalətli çevirin. A çıx B, A kvadratı çıx A, B üstə gəl B kvadratı. Baxın, çox ədalətli çevirin. Bunu... Baxın. Bunun mənfisini çıxartsaq, nə olacaq? Mənfisini iki çıxartsaq, A üstə gəl B olacaq, düzdür mü? A kvadratı çıx A, B üstə gəl B kvadratı olacaq, bərabərdir. Bunun mənfisini çıxartsaq, ikisindən də mənfini tuturuq, çıxardırıq. Mənfini çıxartmaq nə deməkdir? Mənfiyə bölmək deməkdir. Bunun mənfisini çıxardığında heç nəsi qalmır, müsbət olur. Bunun da mənfisini çıxardığında müsbət olur. Yəni A üstə gəl B olur. Qarşısından da mənfi yazırıq. İndi bu mənfini görmə. Bu sənə nəyi xatırladır? A kubu üstə gəl B kubunun düzsünü xatırladır. Düzdürmü? Burada üstə gəldisə demək burada da birinci də üstə gəldisə demək burada da üstə gəldi və bir dənə burada çıxma olur. Bax, əgər misalda üstə A kubu üstə gəl B kubu üstə gəlsə, birinci mərtəzəsində üstə gəl qoyub ikincidə çıxma qoyur. Sonra baxırıq. A kubu üstə gəl B kubudur. Axı biz bunun qabağında mənfi var idi. Bunu mötərizə alıb qabağına bir dənə mənfi yazırıq. Bərabərdir. Mötərizə atsaq mənfi A kubu çıx B kubu olmuş olacaqdır. İndi baxaq başqa bir misalımıza. B bəndinə baxaq. A üstə gəl B. Mənfi A kvadratı üstə gəl A, B, çıx B-nin kvadratı bərabərdir. Bax, burada yazıram. Mənfi A kvadratı üstə gəl A, B, üst çıx B kvadratından mənfini çıxart. Buradan mənfini çıxarsan, bundan mənfini çıxarsan qalacaq müsbət A kvadratı. Bundan mənfini, bax, müsbətdən mənfini çıxarsan mənfi qalır, mənfidən mənfini çıxarsan müsbət qalır. Müsbətdən mənfini dartsan qalacaq mənfi A, B. Mənfidən mənfini çıxarsan qalacaq müsbət B kvadratı. Sən indi bunu tut burada. Mənfini yazma. Bunun özünü, mənfini at misalın əvvəlinə. Bu mənfini at misalın əvvəlinə. Misal olduğu kimi yaz. A üstü B. Bunu indi yaz bura yerinə. A kvadratı çıx. A kvadratı çıx. A, B üstə gəl.
B'nin kvadratı. Bərabərdir. Bu sənə nə verəcək? A kubu, üstəgəl B kubudur. Tanışdır, düzdürmü? Amma bunun qarşısında burada mənfi var. Mötərizəçi mənfi yazıram. Bu da bərabər eləyir. Bərabərdir. Bərabərliyi düşdüm. Bax, buradakı bərabər düşdüm bura. Bərabərdir. Mənfi A kubu çıx B kubu şəklində yazmaq olar. Sonra C bəndinə baxın. A çıx B. Mənfi A çıx B. A üstəgəl B'nin kvadratı çıx 3AB. Tanışdırın bu düstur uşaqlar sizə. Ama bir şey var ki, burada A üstəgəl B olmalı idi. Onda A üstəgəl B olmalısa mənfini çıxart. Olacaq elə A üstəgəl B həqiqətən. Bu da olduğu kimi qalacaq. A üstəgəl B'nin kvadratı çıx 3AB. Bu da bərabərdir. Bu ümumilikdə sizə bir düsturu xatırladır. A kubu üstəgəl B kubu düsturları əzbərlə. Bax, mütləq əzbərlə. Ama karşıda ne var burada? Mənfi. Bunu məcbursan buraya yazasan. Mənfiye göre aç mötəzə. Mənfi A kubu çıx B kubu olacaq. Karşıda mənfidirsə bunların her ikisi işarəsi mənfi olacaq. Mənfi gələcək bunun karşısına. Mənfi bunun da müsbəti də əksinə çevirəcək. Mənfi eləyəcək. İndi keçək uşaqların növbəti misalımıza. Baxaq nömrə 5-ə. Nömrə 5. A bəndinə baxaq. Deyir ki, x kubu üstəgəl y üstü 5, x üstü 6 çıx, x kubu y üstü 5, üstəgəl y üstü 10 bərabərdir. Kublar cəmi düsturuna əsasən çox ədliyə çevirir. Uşaqlar, çox ədliyə çevirəndə necə çevirəcəksiniz? Baxın, deyirəm. Baxın, birinci üstəgəl ikinci. Mötərizənin içərisinə baxırsınız. Birincinin kvadratı, x üstü 3'ün kvadratı, x üstü 6 eləyir. Bilirsən ki, 3'ü 2'ye vuracaqsan 6. Üstə gəl, birinci vur ikinci, baxışlayın. Burada üstə gəlsə, burada çıxmamalıdır. Çıx, birinci vur ikinci, x kubu vur y üstü 5. Gördünün mü? Olduğu kimi de. Üstə gəl, ikincinin kvadratı, x üstü 5'in kvadratı, y üstü 5'in kvadratı. Yəni, 5'i 2'ye vurmaq 10 eləmək deməkdir. Düzdür mü? Düz gəlirsə, demək sən bu düsturu necə yığacaqsan? Birincinin kubu çıx ikincinin kubu olaraq. X kubunun kubu. X kubunun kubu. Yəni 3'ü vur 3 deməkdir. Üstə gəl. Y üstü 5'in kubu bərabərdir. Bu nə deməkdir? X üstü 9. Üstə gəl. Üstə gəl. Niyə mötərizəyə girdi? 3 üstə, x üstü 9. Üstə gəl. Y üstü 5. Üstə gəl. 15 olmuş olacaqdır. Demək bu Y üstü gəl 9. X üstü 9. Üstə gəl. X üstü 9, üstə gəl Y üstü 15'i vermiş olacaqdır. Bax, birini də izah edeyim. Biraz çətinlik çəkmiş ola bilərsən. 3D'nin kvadratı, üstə gəl 2S. 9D üstü 4, çıx 6SD kvadratı, üstə gəl 4S kvadratı. Bərabərdir. Bax, baxırsan ikinci tərəfə. Gör sənə ki, bu A kubu, üstə gəl B kubu, A kvadratı çıx AB üstə gəl B kvadratı. Gör ki, bu tərəf bunun natamam kvadratıdır mı? Sən əgər bu tərəfin, sənin bu tərəfin bunun natamam kvadratıdırsa, demək ki, bu kublar nə idi? Cəmidir. Baxıram. 3D kvadratının kvadratı burada olmalıdır. Bu da eləyir 9D üstü 4 düzdür. Burada üstə gəlsə, burada çıx olacaq bircə. Bunların hasili. 3'ü 2'ye vuracağım. 6 SD kvadratı. SD kvadratı. Düzdür bu da. Sonra bunun kvadratı. 4 S'nin kvadratı. 3 2 S'nin kvadratı. 4 S kvadratı eləyir. Düzdür. Bu bunun natama kvadratıdırsa onda demək ki bu A kubu üstə gəl B kubudur. A kubu da nədir? 3D kvadratının kubu. 3D kvadratının kubu üstə gəl 2 S'nin kubu bərabərdir. 3'ün kubu eləyir 27. D kvadratının kubu. D üstü kvadratı kubu yüksəlində 2'ni çapıranda 6. Üstə gəl 2 S'nin kubu. 2'nin kubu edir 8. S'nin kubu etmiş olacaq. Bax, bu şəkildə olmuş olacaqdır. Sonra gelə baxaq buna. C bəndinə. Bax, gör ki, əgər sənin bu biri tərəfin bunun natamam kvadratıdır mı? Yəni, birincinin kvadratı, demək, 3 R üstü 4'ün kvadratı, həqiqətən 3'ün kvadratı 9, R üstü 4'ün kvadratı, R üstü 8 eləyəcək. Çıx. Baxırıq, birinci vur ikinci, 3'ü 4'ə vururam 12, R üstü 4, S üstü 5.
Burada üçgen burada çıxdı bilirsiniz. Bu da düzdür. İkincinin kvadratı 4'ün kvadratı 16. Seçdi 5'in kvadratı 5'i 2'ye vuracağım 10. Bu da düzdür. Demek bu bunun natavan kvadratıdırsa onda demek ki bu A kubu üçgen B kubu düzdür. Da. A kubumuz da nədir? 3 R üstü 4'ün kubu üstə gəl 4 S üstü 5'in kubu. Bu da beraber 3'ün kubu 27. R üstü 4'ü çağıranda 12 üstü gəl 4'ün kubu 64. S üstü 5 vur 3 15 deməkdir. Uşaqlar C'ni də özünüz yazın. Mənə şərhlərdə bildirərsiniz. İndi gəlirəm 6'ya. Uşaqlar 6'ın çalışmada biraz diqqətli olmağınızı tövsiyə edərdim sizlərə. Çünki 6'ın çalışma indi siz 7'inci sinifsiz 8-9 inşallah 10-11 siniflərdə topludan işləyəndə hazırlaşanda. Görəcəksiniz, belə çalışmalar topluda da var. Gəlin, baxaq, necə edəcəyik. Əvvəlcə misalı köçürdək. Nömrə 6. Şuralı sırf kitabınızdan baxarsınız. A bəndi. Adilə də 31-in kubu, üstə gəl 19-un kubu, çıx. 31 vur 19, bərabərdir. Birinci istəyirsiniz, birincini kuba yüksəldin. Baxırıq. Birincinin kubu. Birinci bunu düşür kimi açın. Yəni 31 üstə gəl 19. Nə olacaq sonra? Birincinin kvadratı. 31-in kvadratı. Çıx. 31 vur 19. Üstə gəl 19-un kvadratı. Böl 50. Çıx. 31 vur 19. Bərabərdir. Yazırıq. Bu şəkildə. Bir dənə elədim. İşte bir dənə bu üstü açdım. Sonra bunun ardınca yaza bilərik ki baxın, bununla 31 üstəgəl 19 50 eləyir. Bu 50 ilə bu 50 ixtisar gəlsə, bu çıx, bu qalır. Düzdür mü? Bu çıx, düzmü dedim. Aha, bu çıx, bu qalacaq. Baxın, 31-in kvadratı çıx, 31 vur 19, üstəgəl 19-un kvadratı çıx, 31 vur 19, bərabərdir. Burada da bax, mənfi 31 vur 19, mənfi 31 vur 19. Burada vurmağa ehtiyac yoxdur ya uşaqlar, heç vurub eləmirsiniz. Bax, ikisindən nədir? 2 dənədirsə, onda demək ki, ikisi də mənfidirsə, mənfi yazıb özlərini toplayacaq. Yəni 2 vur 31 vur 19 olmuş olacaq. Bax, 31-in kvadratı ikisi də mənfidirsə, mənfi yazıb, yəni toplayıram da. Bu 1-dir, bu 2-dir. Demək 2 dənədir. 2 vur 31 vur 19 olmuş olacaq. Üstə gəl 19-un kvadratı. Aha, mən yazan kimi sən nə gördün? Bax, birincinin kvadratı çıx. 2 vurulsun, birinci vur, ikinci üstə gəl 2-nin kvadratı. Bu sən nəyə xatırlatdı? 31 üstə gəl 19-un kvadratını hazırlatdı. Bunun açılışı bunu verirdi. 2 vur verirdi. Düz değil mi? Bərabərdir. 31-19 eləyir. 50. 50-nin kvadratı 25. Yanına da 2 dənə 0. 2500 etmiş olacaqdır. Gördünüz mü? Nə qədər sadə rahatıymış uşaqlar. İndi keçirəm B bəndini yazmağa. B-ni mi yazım? C-ni mi yazım? C-ni yazıram. Baxın C bəndinə. 80-də 39-un kubu, üstə gəl 41-in kubu, çıx. 39-un kvadratı. Uşaqlar, niyə görə C-ni yazdım? Çünki B bəndi elə A kimi idi, C fərqlidir. Üstə gəl 41-in kvadratı bərabərdir. Birincini açaram. 39 üstə gəl 41 natavan kvadrat kimi açaram, bunu açaram, kublar cəmi kimi. 39-un kvadratı üstə gəl 39 vur 41 burada üstə gəl uşaqla çıxılacaq, baxışlayın. Üstə gəl 41-in kvadratı 80 olduğu kimi qalacaq. Çıx. 39-un kvadratı üstə gəl 41-in kvadratını saxlayıram olduğu kimi bərabərdir yazıram. Baxın, 39 üstə gəl 41 eləyəcək 80. Bu 80 ilə bu 80 getsə, 39-un kvadratı çıx, 39 vur 41, üstə gəl 41-in kvadratı çıx, 39-un kvadratı, buradakı çıx, buradakı üstə gəl nə eləyəcək? Mötərcan açanda dəyişəcək, özdə əksinə çıx, 41-in kvadratı olacaq bərabərdir. Müsbət 41-in kvadratı, mənfi 41-in kvadratı, mənfi 39 kvadratı, müsbət 39 kvadratı nə oldu?
getdi. Hansı qalacaq təkcə mənfi 39 vur 41-ə. O da vursanız əgər bərabərdir mənfi 1599 etmiş olacaqdır. Uşaqlar, eyni ilə B və Ç bəndlərini də bu cür edə bilərsiniz. Yəni, eyni bu yazdığım kimi baxıb edə bilərsiniz. İnanıram ki, uşaqlar yaza bilərsiniz. İnanıram ki, izah edə bildim. İnanıram ki, başa düşdünüz. Baxaq, indi çalışma 7-yə. Nömrə 7-yə. A bəndinə baxaq. Deyir ki, 2x üstə gəl A, 4x kvadratı, 2x vur A üstə A kvadratı bərabər. Aha! Uşaqlar, bunu heç yazmaq ehtiyac yoxdur. Bunu yaxınlaşdırıram, kitabın üstündə göstərəcəm sizə. Baxın, birinci üstə gəl ikinci. Birincinin kvadratı, siz bilirsiniz ki, birinci üstə gəlsə burada çıxma olacaqdır. Birinci, bax, 2x, 2x vurulsun ikinci. İkincimiz A-dır. Üstə gəlsin ikincinin kvadratı. Bu bizə nə verirdi? Kublar cəmini verirdi. Yəni, birincinin kubu üstə gəl ikincinin kubu olacaqdır. Demək ki, bu A kubu üstə gəl B kubudur. A kubu, baxın, 2x-in kubu 8x kubunu düz veribsə sənə, demək burada dayanan da sənin, bax, burada dayananın, burada dayanandır. 27y kubu nəyin kubu olub? Bax, bu bərabərdir. 2x-in kubu üstə gəl, 2x-in kubu olub ki, edib 8x kubu. Burada da 27 nəyin kubudur? 3-ün y da yanında. 3y-ın kubu da sənə verib 27y kubunu. Demək ki, sənin burada A-nın yerində dayanan nədir? 3y imiş. B-yə baxsan. B-ni yazmaq istəyirsənsə mənfini çıxar. A üstə gəl 3s yaz. A üstə gəl 3s. Sən elə belə də yaza bilərsən, çıxartmasan da. 3s 8d 3s-ni kvadrata yüksəldəndə 8 deyilir. Bax, burada dayanan, burada dayanandır. Burada dayanandır. Hə, buradakı ədədlər nə olacaq deyə soruşsaz əgər məndən. A-ları mən burada qeyd etməmişəm ki. Buradakı dayanan nə olacaq deyə soruşsaz. Buradakı olacaq elə 3y. Buradakı olacaq 3y-in kvadratı 9y-in kvadratı. Sonra burada baxacaq mənfi 27-si mənfi 3. Ha, burada mənfi 27-si bunundur, 8, mənfi 8-də bunundur. Onda buradakı olacaq 2D kvadratı. 2D kubu olacaq. 2D kubu. 2D-nin kubu olacaq uşaqlar. 2D kubunu yerinə qoyub özünüz düzəldə bilərsiniz. İndi baxaq 8-ə. Tez-tez uşaqlar çəkin. 8-də izah edib videonu tamamlayaq. Baxaq 8-ə. X üstə gəl 2, x kvadratı çıx 2, x üstə gəl 4, çıx x, x çıx 3, x üstə gəl 3, bərabər 26, tənliklə həll edin deyir. Gəlin həll edək. Bu sizə nəyi verir? Bax, bu, bunun natamam kvadratıdırsa, demək ki, açılış nə olacaq? X kubu üstə gəl, 2-nin kubu 8. Bax, bu düsturu görən kimi siz bilməlisiniz ki, bu A kubu üstə gəl B kubudur. Yazdım. X kubu üstə gəl 2-nin kubu 8. Buraya can getdi. Çıx. Bax, bunu tuturam. X çıx 3, X üstə gəl 3 sənə nəyi verir? A çıx B, A üstə gəl B. Demək, A kvadratı çıx B kvadratı düsturunun açılışı idi o. A çıx B, A üstə gəl B. Demək ki, bu verdi A çıx B, A üstə gəl B-ni. A kvadratı çıx B kvadratı. Yəni, X-in kvadratı çıx, 3-ün kvadratı 9. X kvadratı çıx, X kvadratı çıx 9-u verdi. Burada da X-a vurmaq varsa əgər, vuraram bunu X-a. Edəcək X kubu çıx 9X. Burada da mənfi var deyə, çıx X kubu, buradakı işarə, buradakı mənfiyə görə əksinə dəyişəcək. Üstə gəl 9 olacaq. Bərabər 26-yə. Kubu. Bunlar getdi. Uşaqlar, burada x kubu çıx 9x idi. Üstə gəl 9x oldu. X-i unutmuşam. Aha, demək olacaq 9x üstə gəl 8 bərabərdir 26-ya. 9x bərabərdir 8 atacaq bu tərəfə olacaq 26 çıx 8. O da eləyəcək 18. X də bərabər olacaq 18 böl 2, 9. 18 böl 9, 2. Etmiş olacaqdır. İndi baxaq digər tənliyimizə.
Hansını izah edim uşaqlar sizin üçün? B-ni izah edim gələn. 6 y üstə gəl 1-in kvadratı üstə gəl 2 vur. 1 y kvadratı çıx y üstə gəl 1 çıx 2 y üstə gəl 1-in kubu bərabərdir mənfi 22. Baxaq bunu açaq. Bu y kvadratı üstə gəl 2 y üstə gəl 1-in kvadratı eləyəcək. Düzdür mü bunun açılışı? A kvadratı üstə gəl 2ab üstə gəl b kvadratı. Bax düsturları artıq sən o qədər yaxşı bilməlisən ki, bunları görən kimi açmağı bacarmalısan. Olacaq. Gəl yaxşı, yavaş yavaş açım. 6 vur. Bunu əvvəlcə açıram sən üçün. Y kvadratı üstə gəl 2 vur bu, vur bu. Yaxşı deyin. Üstə gəl 1-in kvadratı. Üstə gəl. Bu vur bu. Sizə nəyə verir? A kubu üstə gəl B kubu. Yəni Y kubu üstə gəl 1. 2 vur. Y kubu üstə gəl 1. Çıx. 2 vur. Bunu da açaq. Y kubu üstə gəl 3. Y kvadratı üstə gəl 3 vur. Y vur. 1-in kvadratı elə 1 eləyir yazmıram. Üstə gəl 1-in kubu elə 1 eləyir. Bəbəd mənfi 22-yə. İndi bunları vuraq açaq. 6 y kvadratı üstə gəl 12. Y üstə gəl 6-ın 1-ə vuranda 6. Üstə gəl 2 y kubu üstə gəl 2. Çıx 2 y kubu. Çıx 6 y kvadratı. Çıx 6 y. Bax bunları bir-bir vururam. Mənfiyə görə çıx olur bunlar. Çıx 2 bərabər mənfi 22-yə. Müsbət 6 y kvadratı mənfi 6 y kvadratı. Müsbət 2 y kubu mənfi 2 y kubu. 12 y çıx 6 y eləyir 6 y. Sonra burada müsbət 6. Bax müsbət 2 mənfi 2 getdi. Burada qalır 6 y üstə gəl 6 bərabərdir mənfi 22-yə. 6 y bərabərdir mənfi 22. Mənfi 22. Bax, mənfi 22. Müsbət 6-nı bu tərəfə atanda çıx 6 olur. Bərabərdir mənfi 28 olur. Mənfi 28. Bəs bu burada bölünməyəcək axı. Burada mənfi 22 demə baxım. Bəli, 6-nın da işarəsi müsbət miydi burada? Bəli, bu da müsbət idi. Burada 6-nın. Bir də baxım uşaqları görün. 6 vur 6. Burada 2 vur 1. 2 olmalı idi. Bunu yazmışıq. Burada da aha belə olur. Y bərabərdir. Mənfi 28 böl 6 şəklində də qalır. Bu da mənfi 4 tam 3-də 2 etmiş olacaqdır. Uşaqlar, C bəndləri birində yazıram. O birisi qalsın sizə. Çünki uşaq 42 dəqiqədə, 46 dəqiqədə video dayanacaq. C-ni da yazıram. A üstə gəl 2-nin kubu çıx. A 3, A üstə gəl 1-in kvadratı üstə gəl 2, A üstə gəl 1, 4, A kvadratı çıx 2, A üstə gəl 1, bərabər də 53-ə. Bax, bunu açarıq. A kubu üstə gəl. A kvadratı vur, 3 vur. A kvadratı vur 2, 6 A kvadratı üstə gəl. 3 vur. A vur 2. Eləyəcək 6A. Üstə gəl 2-nin kubu 8. Çıx. Bunun açılışı 3A kvadratı üstə gəl 6A üstə gəl 1 olacaq. Onu da A-ya vuranda eləyəcək. 3A kvadratı 9A kvadratı eləyəcək. Onu da eləyəcək 9A kubu. Çıx. Qabaqdakı çıxmaya görə bütün işarələr dəyişdir. Mənfi olacaq. 6A kvadratı çıx. A. Sonra burada bu isə sizə verəcək A kubu üstə gəl B kubunu, yəni 8 üstə gəl, buradakı üstə gəl devrə, 8 A kubu üstə gəl 1, bərabər 53-ə. Buradan da baxıram ki, bax, A kubu ilə 8 A kubu eləyir, müsbət 9 A kubu, müsbət 9 A, burada da mənfi 9 A kubu. Nə olacaq? Sıfıra gedəcək bunların hamısı. Sonra mənfi A. 6 A kvadratı mənfi 6 A kvadratı. 6 A buradakı A edir. 6 A. Burada bir A olmalıydı ama yoxdu. Niyə? A kubu üstə gəl 6 A üstə gəl 8. 6 A üstə gəl 6 A kvadratı üstə gəl. Birinci vur ikincini. Aha, burada
Birinci vur, ikincinin kvadratı olmalı. 3 vur, ikincinin kvadratı 12 ailir. Uşaqlar burada 12 ailəməlidir. Yəni. Baxın. Çünki 3 vur, birinci vur, ikincinin kvadratı 4 elir. 4-ü çarpan 12 ailir. 12 A'dan da buradakı 12 A burada başqa A çıx A elir. 11 A 8 ilə 8 qalır 8-im. Sonra qalır 1-im. Elir 9. 9. 9 müsbət 9-u 53 dəfə atanda mənfi 9 olacaq. 53-dən 9 çıxanda 44 edəcək. A da bərabər 44-ü 11-ə böləndə 4 etmiş olacaqdır. İnşallah bu iki video dərsimiz bu qədər. 45 dəqiqədir. Artıq video dayanmadan sözümü yekunlaşdırım. Videoyu bəyəndiyisəniz like etməyi unutmayın. Köçürmə məqsədilə inşallah qətiyyən istifadə etməyin. Çalışın, öyrənəsiz. Bir də mənə dəstək olmaq üçün kanala abunə olmağı unutmayın uşaqlar. Gələn video dərsimizdə görüşərik. Hələlik.